Həkim Kamal Abdullaya müraciət edən Hacıyev Nüsrəddin iddia edir ki, o uroloji xəstəliyinə görə Kamal həkimin yanına gedir. Lakin həkim xəstənin dediyi yerə yox, başqa yerə əməliyyat edir. Xəstəyə isə İran dərmanları sataraq onu evə göndərir. Dərmanları atan Nüsrəddin axşam zəhərlənir və həkimə zəng edir. Həkim isə yeni resept yazır. Daha sonra aldandığının fərqinə varan şikayətçi həkimi məhkəməyə verir və heç bir nailiyyət qazana bilmir. Daha ətraflı video reportajda. Yuma bilmərəm. Mən onda gələ bu həyatda yaşamayam. Ya gedəm təpəsinə gülləni vuram, öldürəm, ya da gedəm Avropa məhkəməsinə müraciət edəyəm. Hacıyev Nüsrəddin. Şikayətiniz nə ilə bağlı? Qardaş, mən aprel ayının 21-də getdim Kamal Abdullayev adına klinikaya. Mən də bu elə bir şey, Mumaya kanalı ilə əlaqədar getdim. İki ay həkim, bəs mənim özüm öz əlimdən basıb, öz başıma belə bir oyun açmışam. Kanal quruluqdur. Bildə ki, məndə sidik hissəsində daş da var idi. Getdim Gəncədəki əməliyyata. Bana dedilər ki, biz bu daşı götürə bilərik. Amma maya kanalı bizdik deyil. Mənim də əsas incədə maya kanalı olduğuna görə Gəncədə qoymadım lazerindən bu daşı götürürlər. Mən dedim, açıq əməliyyat elətdirmək istəyirəm ki, əsas məni incədə bu maya kanalıdır. Maya kanalı düzəlsin, daş sonra da götürdürə bilərəm. Dedi, yox, açıq əməliyyat bizdik deyil. Mən də açıq əməliyyat bunlarlıq olmadığına görə gəldim burada. Başıda Kamal Abdullayev adına klinikaya, Kamal Abdullayevə gəldi, müraciət elədim ki, bəs başıma belə bir iş gəlib. Bu da mənə dedi ki, mən o kanalı da düzəldərəm, daşı da elə belə sağ pay olsun deyə götürərəm. Dedim, Allah sənin balanı saxlasın. Bu otaz və isə mənə aldadıb, mənə açıq əməliyyat edib, daşı götürüb, amma kanala əlim vurmuyub. Özdə bizim danışığımız belə olubdur ki, bir həftə yeməyim, içməyim də, dava dərmanım da, ödədiyim pulun içində olmaq şərtiylə mən xəstəxanada qalacağam. Nə qədər pul ödədim? 750 manat ödədim. Ödədiyim pulun da içində bir həftə mən xəstəxanada qalmalıyam. Davam dərmanım həmin bu pulun içində olmaq şərtiylə. Amma mən şənbə günü saat 4-də əməliyyat oldum. Bazar günü saat 2-də məni xəstəxanadan çıxartdı. Mən elə bildim ki, necə mən tamamilə yaxşıyam ki, indi bu professor zədə adı aldığına görə elə bildim bir yönlü həkim akaz basa fırıldağın biriymiş. Mənim məndən aldığı pul, hamısa bunun cibinə girsin deyə, hökumətə pul ödəməsin deyə, məni şənbə bazar gününə salıb, iş vaxtı olmayan günlərə salıb, məni bazar günü xəstəxanadan çıxartdı, gəldim evə. Gəldim evə, evdə mənim üçün vəziyyətim pisləşdi. Təzyiqim yenidə 60-ın 40-a. Bunun də yazdığı dərmanlar, Akazibasiya, Xarab İran dərmanları, hansını attım, zəhərlənmə verdim ha. Təzyiqim yenidə 60-ın 40-a. Gecə üstümə skori gəldi. Skori da mənim damarlarımı tapıb, iynə vura bilmədi. Mən o vəzi gələcədə, mən öncə ölümlə üzbəyiz vəziyyətə düşdüm. Və nəsə zəng elədim, ay həkim, bəs başıma bir iş gəlib, deyə o dərmanları təcil olaraq saxla, səhər tezdən gəl yanıma. Səhər tezdəndən durdum, yenə getdim bunun yanına. Götdüm bunun yanına, gətdim, ona başqa reseplər yazdı. Bu başqa reseplər də yenə həmin bunun kimi atdığım dərmanlar hamısı əksinə başladı təsir göstərməyə. 24 gün müddətində bu bax belə davam elədi. Bucə baxdım ki, mənim bucə həyatım əldən gedir həqiqətən də. Getdim, ay həkim, axı mənim elə sənin üstünə gəldiyim bu dərdimlə əlaqədar iş deyəsən, sən mənə heç nə eləməmsən, nə eləm, daşı götürüb. Dedim, mən daşı götürmüşəm, da başqa heç nə eləməmişəm ki. Dedim, bəs mən daşı götürməkdir, onu Gəncədə lazerlə məndən götürürdülər də, oksigendə lazerlə götürürdülər də, elə mən götürdülərdim, açıq əməliyyət elətdirmişəm ki, əsas mən bu kanalla əlib bağlı, məni incidən buradır. Burada şişifliyi olubdur, bu boyda qaqa çək eləyib, öldürür məni, ağrı vurur ürəyəmə. Bu, mənim üstümə polis çağırdı ki, bu adam məni gəlb buradan narahat eləyir, bunu buradan atıb. Polis də baxdı ki, həqiqətən mənim başıma oyun açıb. Dedə, qaqaş, bunlar harın, neyib çapar, bunu ver, məhkəməyə qoy, məhkəmə bunun işinə baxsın. Akayız varsa, bunun əli o qədər uzun olduğuna görə, heç bunun məhkəmə də buna əli girmirmiş. Xırı, mən genə də bax, yazmışam, cənab prezidentimizə də yazmışam. Fikrət Məmmədova da yazmışam, bu məktubları da gözlü göndərirəm. Bu məktublarım da cavabsız qalsa, bundan sonra mən məcburiyyət qarşısında qalıb Avropa məhkəməsinə çıxacaq.
Thank you.